Salam dəyərli əziz izləyicilərimiz. Bu günləri Binə qəsəbəsində Savxoz ərazisində 190 nömrəli avtobusun yolunun yaxınlığında sizin üçün 6 beləncəsinə qarajlı evin çəkilişinə gəlmişik dostlar. Evimizin həyətinə də belə bir maşın daxil olunur. Əlavə olaraq qarajına da daxil olmaq olur. 2 mərtəbəli dostlar. Qiyməti də münasib qiymətə deyilir. Kombi sistemimizin xəttləri də göstər çəkilibdir. Qapımız tam küçənin üstündədir. Dostlar, ilk olaraq sizi evin özü ilə tanış edəcəm. Sonra keçəcəyik podvalla, yəni köməkçi otaqlarla da sizi tanış edəcəm dostlar. Girişdə belə bir koridorumuzdur. Bu da sol tərəfdə bizim qəşəng belə bir geniş qonaq otağımızdır. Değerli dostlar, burada bizim bir belə bir yataq otağımız. Bu bizim ikinci yataq otağımız. Və burada da bizim mətbəximizdir değerli dostlar. Burada bizim sanuzelimizdir dostlar. Təbii ki, aksesuarları ev yiyəsi tərəfindən qoyulub verilir dostlar. İndi keçəyin evin podvalına sizi tanış edeyim. Ətraf yaşayışdır. Evimizin təmiri yenicə bitibdi. Girişdə burada qarajımızdır dostlar. Bu qarajdan da belə bir köməkçi otaqlar var. Gələcəyində qəşəng remont edib yaşamaq olar. Yəni gördüyünüz kimi burada bir otaq, bu bizim iki otaq, bu da üç otaq, bu da sanuzel üçün düşünülmüş yerdir. Değerli dostlar, evimizin qiyməti 65 min manata deyilir. İnşallah gəldikdə real alıcı ilə danışıb razılaşma olar. Allah alanı satanda xeyir versin. Sağ olun, var olun.